Hal-hazırda Tovuz rayonu Dondarquşçu kəndindəyik. Bugün 19 sentyabr şəhidi Nicat Qasımlının şəhadətindən 40 gün ötür. Allahumma ahvini lele vel müminat vel müslümin vel müslümat Allah'ın yayın min kumbelen var insan denişen oğlunun çoğuşat hayyılar ruhile meruhumat malumat mahvinat malum ben bir hakki Muhammed Allah'ın hürmetini Kur'an Allahümme zelil Kur'an el-fid dünya rahatem vil gabri munisen ve sıraten zevu azam Oğlum sen de yazmış Ne olur sen sakatla. Ya yufuma girmiyorsun. Ya yufumuza girmiyorsun. Ben kim oldum? 19 sentyabr düşmən təxribatının qarşısını alarkən qəhrəmancasına şəhadətə ucalan şəhidimiz Nicat Qasımlının şəhadətindən 40 gün ötür artıq. Söz demək həqiqətən çətindir. Allah ruhunu şad etsin qəhrəman şəhidimizin. Allah atamıza, anamıza səbir versin. Bizi de ben yok olur. Çay stoğlar. Ben de onda fakir eyleyerdim. Dost kardeşimizin sakallı koydu. Dolar bir bayağı saklıyordu. Ha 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 ha.